Hayt müəllim, mən sizin rəqdən təbrik edirəm. Ant gününüz mübarək olsun. Allah sizə can sağlığı versin daima. Böyüklükdən əski olmasınız və dəyərli sənətkarlarımız sağlayıram. Xoş gəlirlər, safa gətirirlər. Mən də öz növbəmdə istəyərdim ki, gözəl həzin musiqilər səsləndirək qonaqlarımız üçün. Qonaqlarımız da bu arada duş edəsindir. Eşk olsun bir tane eser. I don't know.
Thank you.
Teşekkürümüzü de değerli göğüs sanatkarlarımıza. Tamam, çok sağ olun.